İbrahim, bu külabın, bu külabın, ustad bana bak, ustad bana bak, öz ahengindi bu. Bu külabın, tayı bak gör dedin sen altına var. Bu külabın, tayı bak gör dedin sen altına var. Bu kan, bu kan Allah kanı diken kariyen mahzarına. Çağ, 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 çağ. Əvvəl ki, əhsən deyilsən, min o qüdrətdə deyəcəksən. Min o qüdrətdə deyəsən, əllərizi öpəyəməmsin. Bu gülabın, tayı baxşar, dedi cənnətinə var.